Sakit ol Coşu. Gedib ne yiyeceksin? Atan yaşında kişini vuracaksan, o bura niye gelip görürsün? Kimi var ki bu binada? Yola sen burada ne edersen? Darıxdım geldim de, ne var ki burada? Ama sen deyirsən hiç darıxmamsan benim için. Sen bilirsen axı, ben senin için her dakika darıxıram. İlk defa görüşe gidende karşı en vergul adamlar çıksın ve seni ahlı şahsada gelip kurtarsın. Ben hiç kim gelip kurtarmıyorum. Ben böyle şeyleri romantik kinolarda görmüşüm. Kız öz xilaskarına vurulur. Ne danışırsan neysen, ne bulmağınla. Düz deyirin. Demiştim axı hala eləyəcəm. Bu ne hərəkət deyə elədiniz? Mən görüşüb danışmaq istəyirəm, görüm mənim atamın bu işe niyə qatılır. Sən xəbərdarlıq eləmək üçün də işi uzatma. Yoxsa zərəri böyüyün görəcək. Sizin burada ne işiniz var? Siz buraya necə gəlmişsiniz? Bağışlayın. Heç bir rahatlık tapa bilmədim. Vəziyyət bizi öyrənmək istedim. Ben yaxşıyam. Ama indi kimler gelecek? Dəniz xanım. Mən bilmirdim belə olacaq. Size bir şey olsaydı, özümü bağışlayabilmezdim. Sizin günahınız yoktu. Her şeylerim çıxın gedin, artık söz söhbət olsun istemiyorum. Arılarımız çoktu, ha? Ben adamları tanımırdım. Sadece istedim ki... Ağrılarım azalır. Ve keçici, narahat olmayın. Her şey derim, çıxın gedin. Gedirəm. Bir de onu demək istəyirdim ki... İndi kimse gelecek.
Kapıda polisler var. Sizi görseler bu deve sizi bırakmayacaklar. Elə onun için gelmiştim aslında. Hem de. Polis de beni müdafiə eləmişsiniz. Düzünü danışmışsınız. Ona göre de bıraktılar beni. Teşekkür eləmək istəyirəm sizə. Teşekkür eləməyə ihtiyac yoxdur. Mən sadəcə olan demişəm. Yenə də sağ olun. Sen burada ne inirsen? Cevap ver de dil budumsan. Deyirəm ki senin burada ne işin var? Onun indi heç bir əhəmiyyəti yoxdur. Necə yəni əhəmiyyəti yoxdur? Sən ümumiyyətlə kimsən axı? Hardan çıxdın qabağımıza? Səni niye bırakıblar? Onu da bilmiyorum. Değil mi sana niye bırakıblar? Naqisin biri karşıma çıkıp böhtan atmıştı. Təmiz adamın biri ise doğrunu danışdı. Məni şəhərdən qutardı ve bıraktılar. Başlarından böyük səhv eləyib bırakıblar. İşittin. Eğer onlar bilseydiler ki sen gecə-gecə oğru pişikler kimi başkasının nişanlısının arxasıca gəlib onu narahat edəcəksən, belki de ona zarar vermək istəyəcəksən, bak onu da bırakmadılar. Siz mənə narahat edirsiniz. İkiniz de. Ben de. Bəli, sen de. Bir de ki, Anar. Biz seninle nişanı değiliz. Deniz. Seninle danışacak o kadar sözüm var ki. Ama evi yok. Yorgunsan. Biraz dincel özüne gel danışarıq. Seni yaxşı gördüğümü sevindim. Bir de ki o adama göre narahat olmayın. O bir de seni narahat edebilmeyecek. Yox, ağa bey. Hələ bilmirəm işin adı nədir. Risk eləməyə dəyməz. O cavan vaxtlarım idi, risk eləyirdim. İndi başqadır. Hələ mən işi qəbul eləməmişəm tam. Yani bunu da yaddan çıxarma. Hə, evdəyəm. Göndərən sağ olsun. Sağ ol. Nəsə olub? Belə geçsə olacaq. Hələ tam bilmirik iş nədir, işə başlamamışıq. Bunlar gəlirdən danışır, qazancdan danışır. Onu belə eləyək, bunu belə eləyək. Mən deyəsən, çox böyük risk eləyirəm. Sən həmişə işində risk eləmişsən. Onlar da bunu bilir. Xeyr, ona görə də təklif edirlər ki, risk eləyəsən. Nə var ki burada? İşimdən danışma. Fikirləşirəm ki, Anarla Dənizin ailə qurmalarına
razılıq verməkdə tələsmişəm ya yox. Nəsə olub ki? Yox, amma çox qəribə bir his var içimdə. O qızları çox istəməyindəndir. Əsasən də dənizi. Yəqin, hər ata qızı evdən uçub getməyə hazırlaşanda belə olur. Ondan da yəqin ki. Bunlar öz yerində. Amma səni neçə vaxtı belə görürəm. Fikirlisən, nəsə demək istəyirsən, amma sonunda susursan. Amma bugün deyəcəm. Bilirəm ki, bax, sabah açılacaq. Mən yenə axşama qədər sənin yolunu gözləyəcəm, sən gələcəksən. Mən də bununla xoşbəxt olacaq. Neçənci dəfə desən bunu mənə deyirsən və belə görürəm ki, deməyə də davam edəcəksən. Yəni, mən ailəmin yanında deyiləm. Sən həqiqətən belə düşünürsən. Hə. Sənin yerin onların yanında. Mən buna haqqım yoxdur. Sənin nəyə haqqın var, nəyə haqqın yoxdur? Ən yaxşı mən bilirəm, könül. Amma mən səni başa düşənmirəm bu son vaxtlar. Sən hər dəfə mənə evdən qovursan, az qala mənə evdən qovursan. Mən qapıdan çıxanda sən rahat nəfəs alırsan. Sənin belə iki ev arasında parçalanmağına döz edmirəm. Burada tək mən varam. Amma orada sənin bütün ailən. Mən sənin odla su arasında qalmağıma dözə bilmirəm. Mənim halımdan şikayətim yoxdur. Səma düz deyir, əməlli başlı macera yaşayıram. Bu indi nəyə gəlmiş deyə, təşəkkür eləyəcəymiş. Nə təşəkkürü? Of. Güya anar nəyə gəlmişdi ki? 100% deyəcəkdi ki, üzüyü niyə çıxartmışsan? Üzüyü niyə çıxartmayım ki? Yox, elə bir gəlin həyatıma da qarşı. Yox, bu niyə gəlmişdi? Üzr istəyəcəymiş. Nə üzrü? Səni bıraxdılar, çıx ged evinə, istirahat elə də. Nə var? Sonra təşəkkür eləyərsən də. Anardan ikisi çox fərqlidirlər. Anar belə özündən razı, loğa. Amma o... Uf, Dəniz, nə amma o? Sənə nə onun baxışlarından? Allah, bu səmanın dediklərini özüm-özümə təkrarlayıram. Başın xarab olub sən, Dəniz. Sənə nə bundan? Yaxşıdır, səhər çıxıram. Yoxsa ürəyim partlayardı burada.
Yuxuya neyə gəlmişdi ki? Təşəkkür eləyəcəymiş. Qarabağ atları qızılı kürən rəngini günəşdən, güc və qüdrətini dağlardan alan dağ minik at cinsidir. Azərbaycanın milli atları hesab olunan bu atlar Asiya və Qafqazda ən qədim at cinsi hesab edilir. Sən üstünə niyə qışqırmısan? Bayaqdan ağlayır. Yaxşı, birazdan danışarıq. Ay, qız, deyəm də, yaxşı. Günün atlarla keçir. Evdə də videolarına baxırsan. Yaxşı, sonra baxaram. Sonra baxaram, yaxşı. Amma bu atı almaq lazımdır, əla atdı. Yox, sən ilxı al. Özün də köç onların yanına. Yaxşı, eşidirəm səni, nə deyirsən? Deyirəm ki, Süsənin üstə niyə qışqırmısan? Bayaqdan gözünün yaşı qurumur. 40 ildə mənim Süsənin üstə qışqırdığımı görmüsən. Bircə kəmə söz demişəm, o da inciyib. Əvvəla mən Süsən xanımın üstünə qışqırmamışım. Evdə bir xanım var, ağa bəy. Ay, sağ ol, Cahan xanım. İndiyə qədər mən sənin üstünə qışqırdığımı görmüsən? Yox. O neçə ildir bizdədir? 24 il. Ay, sağ ol. 10 ildə atam gildə. Bir ildə arada olmadı, getdi qohumları gilə. Sonra qayıtdı. Bir dəqiqə, bir dəqiqə. O 24 il bəs eləyir. Ondan qabaqçılar məni maraqlandırmır. Bax, bu 24 ildə mənim bircə dəfə səsimi Süsənin üstündə qaldırdığımı görmüsən? Yox, görməmişəm. Niyə? İki səbəbdən. Əvvəl ona görə ki, sən həmişə Süsəni müdafiə eləyirsən. İkinci də, Süsən kimdir? Qulluqçu. Mən də qulluqçuların üstünə qışqırmıram. Çünki onlar mənim üçün var ya yoxdur, heç vecmədir. Süsən neçə illərdir bizdədir. Hər işimizə də yarayıb. Amma bax, gəl Cahan xanım bu başdan deyim, sonra xırmanda yabalaşmayaq. Son vaxtlar Süsən xanımdan gözüm su içmir. Nə deyirsən, belə bir havada uçurur. Nə tapşırırsan, nə deyirsən, eşitmir, tərsini eləyir. Bir özün ondan maraqlı. Düz deyirsən, elə son günlər mən də hiss eləmişəm. Danışaram onunla. Məsələ ondadır ki, yaşı da o yaş deyilir ki, deyim nəsə var. Gör, haraları getdin, çıxdın, sən? Yox, daha indi insan çizilənir, daha valla. Yaxşı, Cahan xanım, əgər bəndənizlə başqa işiniz yoxdursa, öz işimlə məşğul olun. Var. Əla atlar deyə baxım, görə mütləq onu almaq lazımdır. Var. Buyurun. Evdə at söhbəti istəmirəm. Oo, oldu, oldu, oldu. Sonra da dəniz sabah çıxır. Nə gözəl. Süsən məsələsini qutardıq, keçdik dənizə. Mən başa düşə bilmirəm ki, bu qız səni niyə bu qədər narahat eləyir? O qız ömrünün axırına kimi cəzasını çəkməlidir. Bilməlidir ki, Cahanla belə davranmaq olmaz. Anarı göndərmişəm yanına. Gəlsin, başa salacam sonra nə etmək lazımdır. Mən bu cür iclaslarda iştirak eləmirəm. Sonra mənə nəticəni deyərsiz, mənə nə sahib olsa eləyərik. O qız hələ mənə tanıyacaq.
Bura bax. Sən kimsən axı? Hə? Bax, bu sualın cavabını tapmaqda doğrudan çətinlik çəkirəm, ha. Hardan gəlmisən? Niyə gəlmisən? Yolda saxladın maşını, başqa iş açdın, tutdular, bıraxdılar. Çıx gediş və gücvə də. Niyə inirsən sən burada? Dəniz xanıma təşəkkür eləməyə gəlmişdim. Hayda. Dənizin adını çəkmə. Təşəkkür elədin, qəbul olundu. Çıx ged, bir də gəlmə. İndi bundan sonra hara gedəcəyimi səndən soruşmalıyam? Yoxsa nə eləyəcəyimin icazəsini səndən almalıyam? Ay kişi, başa düşmürsən? Düş də başa! Sən bizə yad adamsan, yad! Ömründə bir dəfə gördüyün qızın dalınca niyə düşmürsən? Mən heç kimin dalınca düşməmişəm. Düşməmsən, hə? Onda burada nə inirsən? Hə? Bax, sənə axırıncı dəfə deyirəm. Bir də səni bizim yan yörəmizdə görsəm var, ha? O, bu dəfə ömürlük tutulacaqsan. Ged buradan, bir də səni görməyim. Özü macera axtarma, işitdin? Mənim də həyatım maceradır, hə? Ama düz deyir de, ben onun için kiməm ki? Yad bir adam. Evet şey, benden soruşurlar ki, nə oluyor bu məsələnin axı, niyə əll eləmirsən? Hələ bilmək olmaz özdəki, bu papa uşağı neçə gün o bu məsələni əll eləyəcək, üç gün əll eləyə biləcək, eləyə bilməyəcək. Ya, olmaz. Atası elə belə adam deyil. Araya böyük söz söhbə salarlar. Bizimkilər də mənə deyir ki, bazarmırsansa, başqalarını göndərək. Heç xoşuma gəlmir də mənim bu arvad uşağı qarışanda söhbətə. Hansısa biriniz deyirdiniz ki, onun sevgilisi gəlir, hə, xaricdən. Öyrən görünəli bir arada yaşayır o. Nə işlə məşğuldur, hara gedir, haradan gəlir. Başqa heç bir şey lazım deyil. Sevgilisini deyirəm. Sən həmişə demişəm ki, fikirləşmə günə, mənim dediyimi elə, qurtardı getdi. Mila. Bir şey sifariş elə də, niyə heç nə yemirsən? Denən mənə bir şey pişirtdirim sənə. İştahım yoxdur. Demişdin ki, axşam görüşəcəyik. Nə oldu? Fikir bu nə dəyişdi? Niyə belə tez gəldik ki bura? Anar, sən mən uşaq hesab edirsən? Mila, başa düşmürəm səni. Düşməzsən də. Neçə vaxtı sən buradasan, mən orada. Orada olanda hər gün qucaqlayırdın məni. Burada bir dəfə də olsun qucaqlanmırsan. Nə dəyişib, hə? Mila, sən nə danışırsan? Necə belə düşünə bilərsən mən səni? Necə ola bilər ki, mən səni qucaqlamayım? Necə ola bilər ki, mən sənin üçün darıxmayım? Hı? Görürəm necə darıxmısan. Sən kimə rast gəlmişsən, hə? Düzünü demən. Nə suallardır? Yaxşı, başqa cür verirəm sualı. Həyatında kim var? Of, başlar da yenə.
Çünkü ben senin davranışlarından hiç de anlayabilmirəm. Başa düşe bilmirəm ben seni. Əzizim, benim hayatımda senden başka kim ola bilər? Axı sen benim hayatımsan. Sen benim nefesimsen. Elbette ki hiç kim. Ancak sen varsan hayatımda. Başladı da yine kitap cümleleri. Anar, seni öldürürüm. Onu da denizde boğaram, anladın? Bilirsen ki eliyerim. Mila, ben senin için neyliyim bana? Sen necə inandın? Görürsen de burada tek tənha oturmuşum. Sadece işlerim çok olup bu aralar. Problemler var. Başa düş. Qoy bu işlerimi həll edeyim. Her saniyemi, dəqiqəmi, saatımı, ömrümü sənə verəcəm. Bak Şirin. Şirindi de babam. Gel görürüm. Təzad axı, bu ne xarab olsun? Xarab olmayıb, xırda şeydi. Xırda şeydi deyirsən, ama həmişə xırda şeylər böyük işlərə mane olur. Yadındadır, keçən dəfə maşın xarab olmuşdu. Dedin işə keçdik. Ama naqil ayrılmışdı. Öyrənə bilərik, qardaşımız nəyin fikrini çəkir belə. Öyrənə bilərik, deyirəm. Ne öğrenmek istiyorsan? Dün on akşam ara gitmiştim. Hava almağa çıkmıştım. Niye xəstəsən? Havanı ancaq xəstələr alır be. Sənin bu suallardan kaçmağın ismen aşmır biləsən. Cavanşir, əslində nə edeyim özüm də bilmirəm. Bilirsən, bir məsələdə səhv olduğumu bilirəm. Amma özümə qadağa qoya bilmirəm ki, bağlayım o söhbəti. Sən bir şeydə özünə qadağa qoya bilmirsənsə, deməli böyük bir məsələdir. Yox. Sadəcə hələ qəti qərar verməmişəm. Ona görə. Nə istədiyini bilmirsən də onda? Gel kömək edeyim sənə. Gel kardeşim, gel. Mən nə istədiyimi bilirəm. Həyatımı dəyişmək istəyirəm. Mane olmaram sənə, çıxar gedərəm. Ayağının altına bax, qızım. Ata. Ne bu? Belki sən anama deyəsən ki, mənim ayağımda problem yoxdur. Başın gecələnsə, ayağın sözünə qulaq asmayacaq. Bu dəfə onun haqlıdır kızım. Başla zarafat eləmək olmaz. Sən də hayata. Demişdim axı sənə. Sağalana qədər sənə baxacağım. Siz narahat olmayın, mənim heç bir yerim ağrımır. Arada bir başım ağrıyır, o da sonra keçir. Ona görə nigaran qalmayın. Hələ telefonumu da əlimdən alıb, deyir ki ziyandı. Razılaşmalısan, heç nə dəyişməyəcək. Yoxsa anan daha da inad eləyəcək. Amma yenə deyirəm, düz deyir. Hələ sən Zübeydə xalanı görəsən. Mətbəxtdən çıxmır. Bütün gün nə qədər yemək sevirəm, hamısını hazırlayır. Elə bilir ki, hamısını bir gündə yiyəcəm. Yeməyinə də fikir verməlisən. Qızım, qan itirmisən.
Əməliyyat keçirtmişsən. Özünə fikir verməlisən. Yaxşı, narahat olmayın. Ayata, sən nə əcəb bu vaxt evdəsən? İş güc səndən vacib, ev olan. Bütün ailə bir yerdə olduğuna görə nümayişə başlamaq olar. Nə nümayişidir? Baxıb görəcəksiniz. Yenə internetdə nə tapmışsan belə? Ay, ana, niyə elə deyirsən? Sən həmişə maraqlı videolar tapır, həm də gülməli olur. Ay, Solba, çox maraqlıdır. İndi bilmirəm, güləcəksiniz ya yox. Baxın. Dəniz Kərəmovanın komaya düşməsi haqqında məlumat vermişdik. Bugün isə gənc qızın yaralanmasına səbəb olan hadisənin videosunu təqdim edirik. Ən güclü versiya odur ki, əvvəlcə 2, sonra isə 3 nəfər gecə vaxtı Dəniz Kərəmova üstündə küçənin ortasında dava edir. Bugün isə gənc qızın yaralanmasına səbəb olan hadisənin videosunu təqdim edirik. Dəniz, bax, bəxtin gətirdi. Yenə məşhur oldu. Niyə sursuz? Burada nə var axı? Dəniz, bax, jurnalda şəklin çıxanda deyib gülürsən. Səma! Sizinə heç nə maraqlı deyil. Belə nə qədər istəyirsiniz, oturun. Cəlal. Onu oradan sildirə bilməzsən. Neynəmək olar? Bəli. Hə. Yaxşı. Götür bunu. Orada hər şeyi yazmışam. Bir nəfər gəlib sənə qara paket verəcək. İçinə baxmadan gətirirsən mənə. İnsanlar nədən qazanırlar? Gör bu adamlar nədən pul yığırlar? Dənizin vəziyyətini təsəvvür edirsən. Hələ əməlli başda özünə gəlməyib qız. Buradan da bu söhbət çıxdı. Heç anarı demirsən. Yazı uşaq hələ özünə gəlməyibdir. Deyir, yox, belə şey olar. Dənizin adına söz çıxacaq. Niyə? Gəl, bax, elçilərindən biri dayanıb həyətdə. Sən onu xilas edəmişsən, o da öz klasik yarına vurulur. Niyə gəlmirsən, İmra? Nə istəyirsən ki mənə? Bunu niyə elədim? Bu qərarı niyə verdim? Səninlə niyə danışmadım? Bunlar danışmağa ehtiyac yoxdur. Artıq keçdi. Mən bir qərar verdim.